Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən ilin iyun ayında başladılan məşğulluq marafonuna ötən dövrdə 654 işə götürən qoşulub. Nazirlikdən verilən məlumata görə şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanmış qazilərin məşğulluğuna dəstək məqsədi daşıyan marafona onlar 4585 vakansiya təqdim ediblər. Həmin vakansiyalar üzrə artıq 2500-ə yaxın şəhid ailəsi üzvü və qazi işlə təmin olunub. Onlardan 2044 nəfəri qazi, qalanları şəhid ailələrinin üzvləridir. Qəhrəmanlarımızın məşğulluğuna birgə dəstək olaq cizgi altında keçirilən marafona qoşulmaq istəyən işə götürənlər Nazirliyin müvafiq saytına vakansiyalarını göndərə bilərlər.